Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zil düyməsini açmağı unutmayın. Və necə ki, döyüş meydanlarında qələbə qazanırıq, eləcə də informasiya müharibəsində qələbə bizim olmalıdır. Zəhmət olmasa, hər kəs videonu maksimum bəyənin və videonun aşağısında Qarabağ Azərbaycandı və Ermənistan terrorist sözləri yazın. Fransanın məşhur Le Monde nəşrinin jurnalisti Dağlıq Qarabağdan birbaşa reportaj hazırlayıb. Konkret az həmin yazını təqdim edir. Qarabağ münaqişəsinin açarı Şuşa döyüşü ən şiddətli məqamına çatmaqdadır. Azərbaycan ordusu 27 sentyabr hücumunun əsas məqsədi olan tarixi şəhərə çatdı. Bu şəhərdə döyüşlər azərbaycanlıların xeyrinə davam edir. Şuşanın müdafiəçiləri paramparçadır. Hərbi təcili tibbi maşınlar üst-üstə yığılıblar. Stepanakertdə onlarla qanlar içində son nəfəslərində olan yaralı əskərlər gəlirlər. Digər erməni əskərləri dağdan dəhşət və qorxu içərisində üzə aşağı düşürlər. Bir də döyüşə yenidən atılacaqları naməlumdur. Yol boyu snayper və artilleri ateşləri altında erməni əskərlərin tələm-tələsik tərk etdikləri əskər əşyaları gözə dəyir. Bu darmadağın olunma gününə çox bənziyir. Stepanakertdə hakimiyyətin inkar etməsinə baxmayaraq 6 noyabr cümə günündən etibarən döyüş azərbaycanlı güclərin xeyrinə dönməyə başlayıb. Bir həftədir azərbaycanlı güclər Şuşanın bir top atışı məsafəsində olan qapılarına dirəniblər. Əsas cəbhə Daşaltı kəndinin yuxarı meşələğində donub qalıb. Orada döyüşlər çox sərt şəkildə baş verib. 3 gün ərzində azərbaycanlı xüsusi təyinatlı qüvvələr Şuşaya aparan yola şəhər müdafiəçilərinin gücünü yoxlamaq üçün gecə basqınları ediblər. Məhz bu hücumlara görə Xan kəndini İrəvana bağlayan əsas yol 4 noyabrdan etibarən bağlanıb. Bu şəhər hər iki icma tərəfindən Qarabağ qüdsə hesab edilir və dini siyasi simvolu, rəmzi çox böyükdür. Digər tərəfdən bu şəhər Xan kəndinə baxan və nəzarət edən strateji əhəmiyyətini qoruyur. Azərbaycanlılar Şuşaya çatıblar. Küçələrdə Kalaşnikovla döyüşlər gedir. Bunu Xan kəndidə əlillər üçün arabada oturmaqdan imtina edən və ayağından yaralanan bağırmamaq üçün çənəsini tutmuş əskər deyir. Bu yaralı əskərin ətrafında xaos hökm sürür. Bu ərəfədə sırf güllə ilə yaralanmış 7 nəfəri gətirən yük maşını gəlir. Düzdür, bomba zərbələri çox şiddətlidir, lakin yaralıların halı göstərir ki, əsasən qısa məsafəli üzbəüz döyüşlər gedir. Təcili yardım maşınları saysız hesabsız gediş-gəliş edirlər. Yaralı əskərlər bir-birinin üzərinə qalaq-qalaq yığılıb. Bu təcili tibbi yardım maşınları bir neçə günə və Daşaltıdan hər bir saatdan bir yaralı erməni əskərləri gətirirdilərsə, indi hər 10 dəqiqədən bir ambulanslar gəlməkdədir. Cəbhənin Ağdam istiqamətində gedən döyüşlərdə Ermənistan silahlı qüvvələrinin bölmələrinə ciddi ziyan vurulub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bu istiqamətdəki 37-ci atıcı diviziyanın 4-cü mota atıcı alayının müdafiə sahəsindəki minatan batareyasına endirilən artilleri zərbələri nəticəsində düşmən itki verərək mövqelərini tərk edib. Alayın gücləndirilməsi məqsədi ilə buraya gətirilən və içərisində könüllülər olan avtobus qəzaya uğrayıb. Nəticədə 30 nəfərədək ehtiyatdan çağrılmış hərbi vəzifəli xəsarət aldığı məlum olub. 62-ci artilleriya briqadasının 4-cü reaktiv divizionunun atəşə tutulması nəticəsində 1 BM-21 qrad yayılım atəşli reaktiv sistemi sıradan çıxarılıb. Şəxsi heyət arasında ölən və yaralananlar var. Ermənistanın sabiq müdafiə naziri Xocalı qatillərindən biri Seyran Ohanyan Şuşada gedən döyüşlərdə Azərbaycan ordusu tərəfindən atəşə məruz qaldığını etiraf edib. Yeni Sabahız xəbər verir ki, erməni mətbuatına danışan Ohanyan deyib ki, döyüş zamanı onunla birgə olanlar gülləyə tuş gəlib, mən yaxşıyam, bir dostum yaralandı, digəri öldü. Ohanyan yaralı olub olmadığını aydınlıq gətirməyib. Xatırladaq ki, bir müddət əvvəl Ohanyan Şuşanın hərbi komendantı təyin olunmuşdu. Keçmiş nazirin dünən Şuşa uğrunda gedən şiddətli döyüşlərdə ağır yaralandığı barədə xəbər yayılıb. Rəsmi məlumatlarda bu təkzib edilməyib.
Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev Qəbələ rayonundakı kilsənin bərpası barədə paylaşım edib. O, Twitterdakı hesabında ermənilərdən fərqli olaraq Azərbaycanda dinə abidələrə hörmət qoyulduğunu bildirib. Qəbələ bölgəsindəki 12-ci əsrə aid Müqəddəs Maria kilsəsi Azərbaycandakı qürurlu xristiyan icmasının istifadəsi üçün tamamilə təmir edilib. Yenilənməyə bir müddət əvvəl Heydər Əliyev fondu tərəfindən başlanılıb. Azərbaycanın işğal olunmuş torpaqlarındakı bütün kilsələr və məscidlər də yenilənəcək. Bugün sosial şəbəkələrdəki bəzi səhifələrdə Daxili İşlər Nazirliyinin məlumat bazasındakı informasiyaların güya düşman tərəfindən oğurlanması barədə məlumat paylaşılıb. Dinin mətbuat xidmətinə Yeni Sabah adına verilən məlumata görə bu barədə xəbər həqiqəti əks etdirmir. Bununla əlaqədar internet istifadəçilərinin nəzərinə çatdırırıq ki, bu ermənilərin növbəti təxribat xarakterli iddialarıdır. Dinin məlumat bazasına heç bir kiber hücum olmayıb. Bir daha vətəndaşlarımızı müharibədə məğlub olan düşmən təxribatına uymamağa çağırır, qeyri-rəsmi qrup səhifə kanallardan qətiyyən heç bir linkə daxil olmamağı, faylları açmamağı və şəxsi məlumatları saxta mənbələrə daxil etməməyi məsləhət görürük. O ki, qaldı sözü gedən siyahıya, həmin siyahı ölkəmizdə bir müddət əvvəl keçirilən seçkilər zamanı şəffaflığın təmin olunması məqsədi ilə seçici məlumatlarının internet resurslarında yerləşdirilmiş informasiyalarıdır. Biden ABŞ-da prezidentlik yarışını qazandı. ABŞ-da demokratların prezidentliyə namizədi Joseph Biden respublikaçı Donald Trump məqlub etmək üçün lazım olan 270 seçici kollegiyasının səsini qazanıb. Bu barədə CNN telekanalı proqnoz verib. Qiymətləndirmələrə əsasən Biden Pensilvaniya ştatında qalib gəlib. Namizəd seçkini qazanmaq üçün 538 seçici kollegiyası sahəsindən 270-ini yığmalıdır. Beləliklə, indi Biden 273, Trump isə 213 seçici səsi qazanıb. Rusiya Federasiyasının prezidenti Vladimir Putin Fransanın dövlət başçısı Emmanuel Macronla telefonla danışıb. Yeni Sabah xəbər verir ki, bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Qeyd edilir ki, dövlət başçıları Dağlıq Qarabağ münaqişəsini müzakirə ediblər. Prezidentlər Qarabağda Rusiya Federasiyasının və Fransanın, o cümlədən ATT-in Minsk qrupu çərçivəsində vasitəçilik səylərinin davam edilməsini təsdiqləyiblər. Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev Bərdədə ermənilərin atəşi nəticəsində öldürülmüş yeniyetmə ilə bağlı daha bir paylaşım edib. O, Twitterdakı hesabında UNICEF və BMT-nin İnsan Hüquqları Şurasına çağırış edib. Ermənistan terrorunun daha bir günahsız qurbanı 16 yaşındakı gənc oğlan Şahmalı bugün Bərdədə Ermənistanın Azərbaycan mülkü vətəndaşlarına məqsəd yönlü hücumları nəticəsində öldürüldü. Bərdə döyüş bölgəsindən uzaqdır. Hərbi hücuma zərurət yox idi. Ermənistanın silahlı qüvvələri elan edilmiş humanitar atəşkəs rejiminin tələblərini kobud şəkildə pozmaqla dinc mülki əhalimizə qarşı cinayət əməllərini davam etdirir. Baş prokurorluğun mətbuat xidmətindən Yeni Sabah adına verilən məlumata görə, noyabrın 7-si 2020-ci il tarixində düşmən tərəfin silahlı birləşmələri tərəfindən Tərtər rayonu müxtəlif istiqamətlərdən intensiv raket və ağır artilleriyadan atəşə tutulub. Saat 17 radələrində Tərtər rayonu Əskipara kəndində fərdi yaşayış evinin yaxınlığına mərmi düşməsi nəticəsində 1962-ci il təvəllüdlü Osmanov Nüsrət Qurbanoğlu xəsarət alıb. Hazırda prokurorluq əməkdaşları tərəfindən mövcud şəraitdə mümkün olan bütün istintaq tədbirləri həyata keçirilir. Z
Zəngilanda və işğaldan azad edilmiş digər ərazilərə baxış zamanı əldə olunan materiallardan sübut edilib ki, Azərbaycan ordusu yalnız Ermənistan silahlı qüvvələri ilə deyil, həm də muzlu əcnəblərdən ibarət hərbi qruplaşmalarla mübarizə aparır. Bunu Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov bildirib. Düşmən bilməlidir ki, nə əcnəbi döyüşçülər, nə də hansısa könüllü dəstələr Azərbaycan əsgərini durdura bilməz. Həyatda qalmaq üçün onların bir yolu var. Vaxt itirmədən silahı yerə qoyaraq döyüş meydanını tərk etmək deyə Anar Eyvazov qeyd edib. Ordumuz ermənilərin daha bir yüksək rütbəli zabitini məhv edib. Yeni Sabahız xəbər verir ki, bu barədə Newsam saytı məlumat yayıb. Məlumatda qeyd edilib ki, Ermənistan silahlı qüvvələrinin tərkibində döyüşən polkovnik Artyom Mirzoyan polis zabiti olub. Qarabağda sülh 1980-ci illərin sonu, 1990-cı illərin əvvəlində kobud və vəhşicəsinə pozuldu. 30 illik müddət ərzində münaqişə həll olunmadı. İndi Azərbaycanın səbəbi var ki, ərazilərini geri qaytarana qədər hərbi əməliyyatları davam etdirsin. Yeni Sabahız xəbər verir ki, bu barədə Bakıda dünyaya göz açan rus aktyor, kino rejissor, senarist Vladimir Meşov danışıb. 81 yaşlı aktyor Azərbaycanda hələ də ermənilərin yaşamasına təəccübləndiyini bildirib. Azərbaycanda hazırda 30 minə yaxın erməninin yaşadığını biləndə çox təəccübləndim. Düşünürəm ki, Ermənistanda bircə azərbaycanlı da qalmayıb. Ünvanlı dövlət sosial yardımı təyin edilərkən ailənin orta aylıq gəlirinin hesablanmasında kredit nəzərə alınmayacaq. Bakov isə xəbər verir ki, indiyədək qüvvədə olan qaydalarda ailənin ünvanlı dövlət sosial yardım almaq hüququna baxılarkən onun orta aylıq gəlirinə götürdüyü borc da daxil edilirdi. Sosial yardımın təyinatından sonra da ailə üzvü kredit götürdüyü və bu barədə məlumat verilmədiyi halda ailəyə sosial yardım ödənişi dayandırılır. Növbəti dəfə sosial yardım almaq üçün müraciət hüququ 1 il müddətinə məhdudlaşdırılırdı. Baş nazir Əli Əsədovun qaydalara dəyişiklik etməsi barədə qərarına əsasən bu məhdudiyyət aradan qaldırılmaqla ailənin götürdüyü kreditin onun gəliri kimi nəzərə alınmaması, ümumən götürülən kreditin ailənin sosial yardım hüququna maneə yaratmaması əksini tapır. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan partiyasının Kahramanmaraşda keçirilən iclasında Prezident İlham Əliyev ilə telefon danışığından bəhs edib. Bu barədə Haber Global məlumat yayıb. Səhər İlham Əliyev qardaşımla telefonda danışdıq, irəliləyişlər barədə danışdı. Müsbət irəliləyişləri işidəndə çox xoşbəxt oldum. Zəfərə yaxınlaşırıq. 30 il işğaldakı torpaqlardan ayrı qaldılar, amma indi torpaqlarına yenidən qovuşurlar deyə Türkiyə Prezidenti bildirib. Rusiya hərbi yük təyyarələri Ermənistana gəlməyə başlayıb. Bakov isə Oxaza istinadə xəbər verir ki, bu barədə Aviapro məlumat verir. Bildirilir ki, bir sıra mənbələrə görə Rusiyanın hərbi yük təyyarəsi IL-76 Mozdokdan Erabuni hərbi hava bazasına inib. Yükün nədən ibarət olduğu naməlum olaraq qalır, ancaq hava gəmisinin ictimaiyyətə açıq izləmə mənbələri tərəfindən izlənmədiyi bildirilir. Uçuş transporterlər söndürülmüş vəziyyətdə həyata keçirsə də, Zapski Axatnika Telegram kanalı tərəfindən ekipaj üzvlərinin danışıqlarının yayılması mümkün olub. Söhbət Mazdokdan havaya qalxaraq Xəzər dənizinə doğru irəliləyən və daha sonra İran ərazisindən keçərək Ermənistanın hava məkanına daxil olan 78847 nömrəli IL-76 təyyarəsindən gedir. Təsdiqlənməmiş məlumata görə IL-76 78847 Rusiya Aerokosmik Qüvvələri Mozdokdan Erabuni hava bazasına daxil olub deyə Telegram kanalında bildirilir. Daha əvvəl 78847 nömrəli IL-76-nın Suriyaya bir neçə uçuş həyata keçirdiyi məlumdur. Lakin onun son uçuşları barədə məlumat əldə etmək hələ mümkün olmayıb. Erabuni hərbi
aviyabazasına gələn təyyarənin göyərtəsində hansı yükün olabiləcəyi məlum deyil.